Əlbəttə, mən bilirəm ki, bu gün sizin üçün də çox emosional, həyəcanlı bir gün olmuşdur. Ən azından ona görə ki, iki müavininiz bu gün artıq azadlıqdadır. Bu gün keçirdiyiniz hisslər, bu gün gəldiyiniz nəticələr nədən ibarətdir? İlham Əliyev ölkə dəyişirmi, tövbə edirmi? Əgər məşhur filmdən bir sitatla desək, onu bağışlamaq olarmı? Sevinç xanım, əvvəla gerçəkdən də yaxşı bir gün oldu bu gün. Uzun müddətdən sonra belə xoş gün xatırlamıram ki, bu gün yaşadıq. Əlbəttə, 50 nəfərə qədər ki, siyasi məhbus azadlığa çıxdı, onların hamısı üçün mən sevinirəm. Hətta təkcə onlar üçün də yox, o 399 nəfər ki, çıxıb, Azərbaycanda bilirsiniz, həbsxanalar, cəza çəkmə müəssisələri islah yeri deyil, əslində qisas alma yeridir. Xüsusilə də kasıb, imkansız adamlara əziyyət vermə yeridir. Ona görə mən ümumiyyətlə azadlığa çıxan hər bir məhbus üçün də sevinirəm. Onların da ailələrində bugün sevinc yaşanır. Amma əlbəttə ki, bunu etiraf eləməliyəm ki, xüsusilə də Azərbaycan Xalq Zəfəsi Partiyası üçün, Milli Şura üçün çox olduqca önəmli olan iki nəfərin azadlığa çıxması, mənim müavinlərim Gözəl Bayramlı və Fuad Qəhrəmanlının azadlığa çıxması bu gün bütövlükdə bizim düşərgənin ovqatını tamamilə bayram ovqatına qaldırdı. Bu iki şəxsin bizim partiyamızda, bütövlükdə düşərgəmizdə rolu çox böyükdür. Mən bunu açıq deyim ki, elə o vaxtı bu iki partiya funksiyoneri ona görə həbs olunmuşdur ki, partiyamızı, bütövlükdə Milli Şuranı sarsıtsınlar. Mənim işləmə imkanlarımı əlimdən alsınlar, təcrid eləsinlər. Faktiki, bu şəxslərin həbs olunması partiyanı sıradan çıxmaq planının tərkib hissəsi idi. Mən tamaşaçıların yadına salmaq istəyirəm ki, 2015-ci ildə deməli, partiyanın qeydiyyatını ləğv etmək üçün növbəti dəfə AXCP adının bizdən alınması üçün olduqca yaramaz bir kampaniyada başladılmışdı. Mən indi heç ad da çəkmək istəmirəm, müəyyən adamları ələ alaraq bizim qurultayımıza alternativ qurultay yaradılmışdı. Ondan istifadə edərək bizim qeydiyyatımız növbəti dəfə şübhə altına alınıb. Bugün də hökumət Xalq Cəfəsinin qeydiyyatını bütövlükdə ləğv edə bilmir, amma mənim sədrliyimi öz aləmində şübhə altına alır. O başqa məsələ ki, heç mən bunların hakimiyyətini tanıyıram ki, bunlar mənim sədrliyimi tanıyıb tanımamaq haqqında fikirləşsinlər. Məni qətiyyən narahat eləmir bunların məni sədr, partiya sədri olmağımı tanıyıb tanımamaları. Amma hər halda bu Xalq Cəfəsinə qarşı bir kampaniya idi. Ona görə partiyanın iki mühüm funksiyoneri, sütunu deyəcəyimiz şəxsləri şərləyib həbs eləmişdilər və bu tövbüşdə hökumətin qarşısında gördüyü əsas qüvvəni, maniyəni sarsıtmaq planı idi. Ona görə indi Gözəl Bayramlının, Fuad Qəhrəmanlının azadlığa çıxması xüsusi önəm daşıyır. Əlbəttə ki, mən bütün hamı üçün bir daha vurğulayıram ki, sevinirəm. Amma Gözəl Bayramlının həbsdən çıxmağı təkcə bizim partiyamız, düşərgəmiz üçün yox, məncə Azərbaycan adına çox gözəl bir hadisədir. Çünki Azərbaycanda yeganə xanım siyasətçiydi ki, o həbsdə idi. Özə çox vicdansızcasına şərlənərək həbs olunmuşdu. Minlərlə ləyaqətli insan üçün bu şəxsi bir dərd idi demək olar ki, hər kəs bu niskili yaşayırdı və nəhayət Gözəl Bayramlı da həbsdədir. Bizim deməli haqsız yerə həbs olunmuş gənclərimiz, din xadimlərimiz, dövlət xadimlərimiz, siyasətçilərimiz bugün demək olar ki, siyasi məhbusların üçdə biri artıq azadlığa yetişib və bu əlbəttə ki, Azərbaycan cəmiyyətinin ciddi bir uğurudur. Bilirsiniz, bu baş verəni dəyərləndirmək üçün ilk növbədə obyektiv olmaq lazımdır. Nəyi nəzərdə tuturam mən? Bütün məsələlərdə olduğu kimi ifrat yanaşma yanlış olacaq. Yəni, biz baş verənin əhəmiyyətini də azaltmalı deyilik. İndi bir günün içində, əgər ölkədəki siyasi məhbusların sayı 1/3-ə qədər azaldılıbsa, o cümlədən onların arasında kifayət qədər çox tanınmış və hökumətin çox aqressiv münasibəti olan çoxlu sayda insanlar da varsa, deməli ki, bu siyasi məhbus probleminin ölkədə həlli istiqamətində əhəmiyyətli bir addımdır. Bunu qəbul etmək lazımdır. Yəni, heç nə baş vermişmiş kimi bir havaya girmək səhv olardı. Əlbəttə ki, ciddi bir hadisə baş verir və ya nə yaxşı ki, bu baş verir. Amma mən elə fərman verilənlərdən dərhal sonra dedim ki, çox təəssüf ki,
İlham Əliyev bu fürsəti axıracan istifadə edə bilmədi. Əslində Azərbaycanı məhbussuz, siyasi məhbussuz ölkəyə çevirmək lazım idi. Bu ilk növbədə onun özünə lazım idi. Onun başında durduğu rejimin də maraqlarına uyğun idi. Amma çox təəssüf ki, o bunu eləmədi. Bu gün olduqca çox saylı və çox mühüm cəmiyyət üçün adamlar həbsdə qalırlar. Bilirsiniz, mən vəziyyətin tam anlaşılması üçün bəzi müqayisələr vermək istəyirəm. Məsələn, bu fərmanda azad olunan şəxslərin arasında mən rast gəldim, rabitə işi üzrə həbs olunmuş Beytullah Hüseynov, Bakı şəhər, deməli, bu telefon rabitə qovşağının rəhbəri, rabitə nazirliyində mühüm bir vəzifəni tutan bir şəxs idi. Və mən o adamı tanımıram, haqqında heç bir məlumata malik deyiləm, amma İlham Əliyevin prokurorları iddia ediblər ki, o 10 milyon dövlətə ziyan vurub, 10 milyon manat. İndi 3 ildən sonra o adam azadlığa çıxıb, 10 milyon manata görə, təsəvvür edin. Ondan biraz əvvəl Rabitə Nazirliyində, deməli, aparatın rəhbəri, bütövüşdə o rabitə işini onun boynuna qoydular. Dedilər ki, bütün o paketlərdə, hətta nazirə də paketi o verirmiş. Deməli, bütün bu rabitə mafiyası, hökumət mediyası deyirdi ki, 3-4 milyard bunların mənimsəməsi olub. Amma cinayət işində rəsmən həmin bu Vidadi Zeynalovun üzərinə 78 milyon manat qoyublar. Deməli, adam 78 milyon manatın mənimsənilməsində ittiham eləyib və 3 ildən sonra azad ediblər. Müqayisə üçün deyim ki, məsələn, bugün azadlığa çıxmış, bunu ona görə müqayisə edirəm ki, mənim qaynım bank sektorunda işləyirdi və güya onu qeyri-siyasi ittiham vermişlər bank sektoru ilə bağlı. Deməli, amma bu adamın nə bir manat mənimsəməsi yoxdur rəsmi cinayət işinə görə. Nə bir kəsə zərər vurulmayıb, nə dövlətə, nə banka. Bank rəsmən müraciət eləyib ki, mənim heç bir ona iddiam da yoxdur. Dövlətə maddi ziyan da vurulmayıb. Güya o cinayət işini ki, bəhanə eləyiblər ki, hansısa bir adama kredit qanunsuz verilib, o kredit də bütün faizləri ilə və vaxtından əvvəl qaytarılıb və bank 20 neçə min qazanıb həmin o kredit müqaviləsinə görə. Bu adamı təqvimlə 7 il həbsdə saxlayıblar. Amma 78 milyon manatı mənimsəməyən adamı indi azad elədilər, getdim. Yaxud bu günləri həbsdə qalan Seymur Həzi rəsmi ittihama görə, rəsmi ittihama, qeyri rəsmi ittihamı mən deyəcəm, amma rəsmi ittihama görə avtobusda bir adamla mübahisə eləyib, plastik şüşə ilə onu vurub. Rəsmi ittiham bundan ibarətdir. İndi o plastik şüşə ilə vurulmuş güya zərbəyə görə 5 ildir Seymur Həzi həbsdədir və indi də azad eləmədilər. Amma nazirin, baş nazirin müavininin nəvəsi 21 yaşında 300 minlik maşından 2 nəfər vurub öldürür, bir neçə aydan sonra azadlığa çıxır. İcra başçısının övladı vurub öldürür, bir neçə aydan sonra azadlığa çıxır. Bax, budur Azərbaycandakı haqsızlıq. Bilirsiniz, bu rejimin mən hesab edirəm ki, ən böyük problemi, bəlası, hətta sosial çətinliklərdən də çox bu ədalətsizlik və insafsızlıqdır. İndi sən deməli, bu adamların rəsmən özün 78 milyonu, 10 milyonu mənimsəmiş adamları azadlığa buraxırsan, amma hələ şər deyəndən sonra uzaq başına tapmışsan, hə, plastik putulka ilə deməli, kimisə vurub bu adam. Əslində, amma hamı bilir ki, Seymur Həzi azadlıq qəzisində və sonra da Azərbaycan saatindakı İlham Əliyevi tənqid edən sərt yazılarına görə həbs olunub. Yaxud Asif Yusifli, Asif Yusifli Qarabağ qazisi, deməli, başqa bir Qarabağ qazisi özünü yandıranda 5 uşaq atası. O adam şəhərin mərkəzində miting təyin etmişdi. Ona görə Asif Yusiflini həbs eləyiblər. Amma rəsmi tama baxaq yaxşı. Bu əsl mahiyyətdə, amma rəsmi ittihama baxaq. Rəsmi ittihama görə, güya Asif Yusifli hansısa iki nəfərin arasında vasitəçilik eləyib və orada 6500 manatlıq hansısa əməliyyat həyata keçirilib. Baxın, həmin deməli tərəflər Asif Yusiflinin bu pulu ödədiyi haqqında məhkəməyə məlumat da veriblər. Qarabağ qazisi, bədəninin bir parçasını Qarabağda qoyub adam və bütün söhbətin mahiyyəti də 6500 manatdan ibarətdir, hansı ki, o pul da ödənilib və qəbzi məhkəməyə təqdim olunub. İndi deməli bu 6500 manat, mən rəsmi tamı deyirəm, acamanat bilsin ki, nə qədər böyük ədalətsizlikdən söhbət gedir. Və həm də bunu açığım, çox tələsik qabağa gedib İlham Əliyevin artıq bir açılım, islahat başlattığını deyən adamların nəzərinə çatdırıram. Baxın ədalətsizliyin miqyasına, həmin Asif Yusifli indi həbsdə saxlanılır.
Amma o adamlar ki, məsələn, müqayisə üçün deyim, MT-nin əməliyyat texniki idarəsinin rəisi və ətrafı, general mayor və ətrafında olan polkovniklər, bunlar rəsmi ittihama görə, deməli, MT-nin texniki imkanlarından istifadə eləyərək, yüzlərlə sahibkarı onları dinləyiblər, gizli çəkilişlər eləyiblər, şantaj eləyiblər, onlardan məhkəmənin qərarına görə 18 milyon manat şantajla pul toplayıblar. Baxın, sahibkarlardan, MT-nin resurslarından istifadə eləyərək, şantaj eləyərək 18 milyon manat pul, qiymətli zinət əşyaları şantajla alan adamlar azadlıqdadır. Amma deməli həmin Asif Yusifli, həmin Seymur Həzi, həmin deməli gənc Fuad Əhmədli, Orxan Baxışlı bunlar həbsdədirlər. Kimdir o adamların, onların üzərindəki cinayət nədir? Orxan Baxış gedib Elmar Hüseynovun qəbrinin üstündə deyib ki, Elmar öldürmüşsüz, biz varıq. 22 yaşında bir gənc cəsarətli bir bəyanat verib. Deməli, dəli olub düşüblər ortalığa ki, necə yana Azərbaycanda belə bir gənclik çıxsın ki, bizə meydan oxusun, desin, biz varıq, biz sən cibinə narkotikanı qoyarıq, sən onda bilərsən işini. Fuad Əhmədli ümumiyyətlə heç bir əməlin sahibi deyil. Onu o vaxtı mənim köməkçim Faiq Əmirovla birlikdə həbs eləmişdilər ki, güya məni aparı Fətullah Gülənə bağlasınlar. İndi yaxşı bir səhv eləmişsiniz, adama böhtan atmışsınız. 2 ildən artıqdır həbsdədir adam. Yox, saxlayıblar həbsdə. Ziya Əsədli, deməli, Azərbaycan saatının bölgə müxbiri. Bilirsiniz adamı neçə ildir həbsdə niyə saxlayıblar? Sosial şəbəkə fəalları xatırlayacaqlar. Bir pambıq tarlası şəkli gəzirdi sosial şəbəkələrdə, susuzluqdan yanmışdı. O biləsularda çəkilmişdi, onu deməli Azərbaycan saatının bölgə müxbiri Ziya Əsədli gedib çəkmişdi. O fotonu çəkdiyinə görə adamı neçə ildə həbsdə saxlayırlar və bu tərəfdə bu quldurların hamısını bəsləyirlər, onları müxtəlif yollarla azad edirlər, amma bu adamları azad eləmirlər. Elçin İsmayıllı kiçik padişahlar haqqında, heç İlham Əliyev haqqında da bir şey yazmıyıbı. İsmayıllıdan bölgə müxbiri olaraq yerli kiçik padişahlar haqqında bir iki tənqidi məqalə yazıblar. Və rəsmi ittiham bilirsiniz nədir? Yaxşı, o, mən faktikini qoydum qırağa. Rəsmi ittiham odur ki, güya bu icra başçısından 1000 manat pul tələb eləyib. Tutaq ki, bu 1000 manat pul tələb eləyib. Axı, bəs sizin Milli Təhlükəsizlik Nazirliyində sizin özünüzün dediyinizə görə 4 milyardlıq mənimsəmə, oğurluq, şantaj işlər olub axı. Axı, sizin rabitə naziriniz məhkəmə qərarında təsbit olunur ki, ayda 300 min manat paket alırmış. İndi bilirsiniz, həmin nazir hardadır? Akademiyanın prezidentinə müşavirlik eləyir. İndi o nə barədə məsləhət verə bilər? Özünüz təsəvvür eləyin. Bəs həmin rabitə nazirinin müavini ayda 30 min manat paket alan, paket qanunudur, rüşvət almaq deyil bu. Ayda 30 min manat paket alması rəsmən məhkəmədə təsdiq olunmuş nazir müavininə təzə birlikdə bir yeni vəzifə verdilər. Deməli, görün bunlar nə işlə məşğuldurlar. Talha Əhmədov gəlir məhkəmədə rəsmən 3 milyon manatı Akif Çovdarova verməsi haqqında məlumat verir, irəli çəkib Yapın Yeni Yasamal şöbəsinə rəhbər təyin edirlər. Amma burada tənqidi materialına görə jurnalisti bölgə müxbirini 9 il azadlıqdan məhrum edirlər. Budumu insaf, budumu ədalət. Bax, söhbət bundan gedir. Azad Həsənov, müsavatçı, deməli, bu adam mühacir idi. Atası bunun ölür, bu gözdən alır ki, məni Azərbaycanda təqib edirlər, durur gəlir Azərbaycana. Bu adam atası son nəfəsindədir və bilir ki, o Azərbaycanda axtarılır, o cibinə narkotika qoyarmı? Gəlib onun cibinə narkotika qoyub, onu həbs edirlər. Yəni, Ardaran işi üzrə. Uzun müddət tamaşaçılar bilir, bizi şantaj edirlər. Niyə bəs bu Milli Şura, Xalq Cəbhəsi, Əli Kərimli, Cəmil Həsənli bu Ardaran məhbuslarını müdafiə edir? Sizin onlardan 9 nəfərini azad etmək məcburiyyətində qaldınız. Gördünüzmü? Uzaq görən olmadınız. Bizim dediyimiz oldu. Bəli, siz özünüz də etiraf edirsiniz ki, o iş qurama idi. Çünki bugün azadlığa buraxdığınız 17 il azadlıqda məhrum etmə vermişdilər. Elçin Qasımlı həbsdə idi Nardaran hadisələri baş verəndə. Kim götürər bu haqsızlığı? Allah götürər, bəndə götürər. Adam həbsxanada ola-ola baş vermiş hadisəyə görə adamı ittiham eləyiblər. O sizin əlinizdə olub həmin müddətdə. Həmin müddətdə baş vermiş Nardaran hadisələrinə görə adamı 17 il müddətində azadlıqdan məhrum eləyiblər və bugün məcbur olub onu əff edirlər. Ona görə, Sevinç xanım, biraz ətraflı niyə danışdım bu şeyləri? Əsas mahiyyətə də qayıdacağım, bu təsvirlərdən əlavə.
Ona görə bunu danışıram ki, bizim vətəndaşlarımız bu işə statistika kimi baxmasınlar. Aha, 150 idi, 150-yə yaxın idi məhbus, bir 50 nəfərə qədəri azad oldu, bir 100 qədəri deməli qalıb. O 100 qədər demək yasan deyə onların hər birinin arxasında insan taleyi durur. Bir mübarizə aparan insanın taleyi durur. İşgəncə verilmiş insanların taleyi durur. O ailələrin ahnalası durur. Ona görə də bugün Azərbaycanda hansısa köklü dəyişikliyin, böyük islahatın başlandığından danışmaq tamamilə yersizdir. Bu qədər insan, 100 nəfərə yaxın, indi hüquq müdafiəçiləri müəyyənləşdirəcəklər, son siyahını biləcəyik. Amma 100 nəfərin ətrafında bir siyahıdan gedir ki, bugün hələ də həbsdədir bu adamlar. Siyasi mülahizələrlə, mən bir 7-8-ni nümunəsini dedim, bütün proqramı həsr eləmək istəmirəm. Mən bu nümunələri bir-bir danışmağa, hərçənd ki, çox yaxşı olar, hüquq müdafiəçilərinə imkan yaradılar. Sevinç xanım, indi bədahətən mənim ağlıma gəldi. Bu adamlar cəmiyyətə təqdim olsa, adamları niyə tuturlar ümumiyyətlə Azərbaycanda? Bəli, bu haqsızlıq bu gündə davam edir. Amma, əlbəttə ki, baş verən də önəmlidir. Niyə görə baş verdi bu baş verən və niyə indi baş verdi bu baş verən? Əlbəttə ki, Azərbaycan cəmiyyəti bu siyasi məhbuslara sahib çıxmasaydı və Azərbaycan hakimiyyətinin müqavimət göstərmək resursları tükənməsəydi, həmin adamlar hələ də həbsdə idilər. İndi o hissiyə gəlirəm, Sevinç xanım. Bundan sonra nə və baş verən doğrudan mı böyük dəyişik islahatdır? Əli bəy, mən özür istəyirəm, xahiş edirəm fikirləriniz yadınızdan çıxmasın, çünki biz həqiqətən də mən bunu elə sizdən soruşmaq da istərdim. Amma buna keçməzdən əvvəl, yəni bugünkü belə deyək, dırnaqarası açılımdan sonra, yaxud siyasi məhbusların əfvindən sonra bugünə olan vəziyyət, AXCP-nin neçə funksioneri hazırda həbsdə qalmaqdadır və ilin əvvəlindən bugünə qədər həbs olunanların sayı, yalnız AXCP funksionerlərindən söhbət gedir, fəallarından. Sağ olun Sevinç xanım. Deməli, bugünə Azərbaycan Xalq Cəbhəsi partiyasının 9 nəfər funksioneri həbsdə qaldı. 9 nəfər. Və o cümlədən, deməli, onların arasında 3 nəfəri rəyasət heyətinin üzvləridir. Biri mənim müavinimdir, Seymur Həzi. Rəyasət heyətinin üzvləri Asif Yusifli, Qarabağ qazisi və Aqil Əli Məhərrəm. Rəyasət heyətinin üzvləridir. Bir önəmli məqamı da vurğulayım burada, sonra keçim o məsələnin mahiyyəti ilə bağlı məsələyə. Deməli, Sevinç xanım, bu siyasi məhbusların arasında 4 nəfəri konkret olaraq tanınmış Qarabağ döyüşçüsüdür, Qarabağ qazisidir. Və biz hər dəfə onlarla bağlı ayrıca kampaniya edirdik ki, bu adamlar Asif Yusiflidir, Babək Həsənovdur, Əfqan Muxtarlıdır, deməli, Salih Rüstəmlidir. Bu Qarabağ qazilərindən heç biri azad olunmadı. İndiki həssas məqamda bu adamları həbsdə saxlamağın adı nədən ibarətdir? Mən Asif Yusifli haqqında danışdım. İlki dəqiqədə o biri 3 Qarabağ qazisi haqqında qısaca demək istəyirəm. Baxın, əziz həmvətənlər, müqayisədə həqiqət üzə çıxır. Deməli, bir tərəfdə həmin o şantajla 18 milyon manat vətəndaşlardan, sahibkarlardan pul toplayan adamlar var, azadlığa çıxıblar. Bir tərəfdə hökumətin rəsmi məlumatına görə 78 milyon 1, 10 milyon 1 mənimsəmiyə yol vermiş adamlar var, azadlığa çıxıblar. Ayda 300 min, 30 min paket almış nazir müavinləri azadlıqdadır. İndi görün, hansı Qarabağ qazilərindən nəyin qisasını alırlar? Əfqan Muxtarlı, rəsmən Cuyə sərhət bozuntusu olub. Gürcistanda olan adam niyə Azərbaycana gəlsin ki? Onu orada başına torba keçirdib, döyərək gətiriblər. Bu, bütün dünyada ifşa olunub. Bununla bağlı Avropanın belə qərarları var. Deməli, bundan söhbət getmir. Bəs feylən neyiniyib adam? Tənqidi məqalə yazıb. İlham Əliyevin ailəsinə aid araşdırmalar aparıb. İndi bunu kim aparmır ki? Cuyə o araşdırmanın biri əski olsa nə olacaqdı? İlham Əliyev onu başa düşməli idi ki, yeri gəlmişkən. Məsələn, mən hesab edirəm ki, Qiyasın və Bayramın azad olunması düzgün addım oldu. Amma həm də yəqin İlham Əliyev başa düşdü ki, indi onsuza Avropada mühacirlərin arasında elə şeylər edirlər ki, Qiyasın, Bayramın etdikləri onun yanında heç bir şeydir. İndi oturub onlara heç nə eləyə bilmirsən. Amma bir kəlmə söz abidəyə yazmış adamı 10 il azadlıqdan məhrum etmədə saxlayıb, buna görə dünyanın töhmətini qazanmağın nə mənası var? Bunu başa düşdülər 3 ildən sonra olsa da. Gərək onu da başa düşə edilər ki, axı Əfqan Muxtarının bir məqaləsi az olsun. Onsa bugün Beynəlxalq Araşdırması Jurnalistlər Birliyi hər gün, hər həftə yeni bir cinayət açıb çıxardır ortalığa.
Deməli bu Əfqan Muxtarlı tənqidi məqalələrinə görə bağışlanmadı. O biri Qarabağ qaziləri nəyə görə bağışlanmayıb? Babək Həsənov. Babək Həsənovun ümumiyyətlə deməli o qədər acınacaqlıdır ki, buna verilmiş ittiham. Bu adam konkret olaraq mənim dostum Moskvada öz halal əməyi ilə biznesini qurmuş Salih Rüstəmlidən mənə, partiya, siyasi məhbuslara 500-600 manat 2-3 dəfə pul gətirib. O verib onu, o da gətirib bizə verib. Buna görə Qarabağ qazisini həbs edib, şərləmək, indi də əfsərəncamından kənarda qoymaq, yıxıb yerə kürəyinə çıxmaq, ona tok vermək hansı vicdana yaraşır? Digər bizim Qarabağ qazisi Salih Rüstəmli. Baxın, Salih Rüstəmlinin bütün qohum-əqrəbəsinin nəslinin əmlakını müsadirə ediblər. O 100 milyonları mənimsənləyənlərin heç birinə bu münasibət yoxdur. Deməli 5-10 min dollar müxalifətə kömək eləmiş manat daha doğrusu. Bu adama münasibətdə bu qədər qəddarlıq, indi də onun 7 il 3 ay müddətini azadlıqdan məhrum edilməsi tərəzinin gözünə baxın. Onun deməli başçan əməliyyatını keçirdib gözlərinə də deyil. Gədəbəyin qorunmasını həyata keçirdib heç onları maraqlandırmır. Öz icra başçısı olanda iki qardaşı könüllü döyüşdə olub heç onları maraqlandırmır. Amma əsas odur ki, o cəsarət eləyib müxalifətdə olan xalq cəbhəsinə, siyasi məhbuslara və şəxsən Əli Kərimliyə kömək eləmək fikrinə düşüb. Görürsünüz, hansı hisslərlə yaşayır sizin islahatçı prezidentiniz? Mən bu islahat kampaniyası aparanlara bunu ünvanlayıram. Bəli, budur vəziyyət. İndi gəlirəm ona ki, bu baş verənlər necə biz dəyərləndirməliyik? İstənilən əməli dəyərləndirən zaman niyyətə baxmaq lazımdır. Niyyət. Dinimiz də belə deyir, hüquq da belə deyir. Mən hüquqşünasam, peşəcə. Hüquqda, cinayət hüququnda cinayətə cəhd anlayışı var. Cinayətə cəhd odur ki, cinayətkar, o əməlin sahibi bir cinayət planlaşdırır. Amma ondan aslı olmayan səbəbdən o cinayət hadisəsi baş tutmur. Kimisə vurmaq istəyir, amma silahın asası çıxır, misal üçün. Vura bilmir. Yaxud həmin məqamda hansısa, nə bilim, kənardan bir quş uçur, adam xəbər tutur, gizlənir, alınmır. Ölüm işə alınmadı. Amma bu nədir? Bu cinayətə cəhddir. Burada əgər bu könüllü imtina ilə bunun fərqi çox böyükdür. Könüllü imtina onda olur ki, adam son anda fikrini dəyişir. Bu başqa şeydir. Amma bir də var, sən cinayətə cəhd edirsən, səndən asılı olmayan səbəbdən bu alınmır. İndi mən gəlirəm Azərbaycan hakimiyyətinin analogiya ilə hərəkətinə qiymət verməyə. Əvvəla, Azərbaycanda müxalif fikri, müstəqil fikri qazımaq, müxalifətçiliyi məhv eləmək, hər cür fərqli fikirlərlə bir mənalı şəkildə onları məhv etmək siyasəti İlham Əliyevə məxsus siyasətdir. Bir dəfə vəd eləmişdi ki, 2008-ci ilə qədər müxalifəti bitirəcək, alınmadı. 2014-cü ildə feilən buna cəhd elədi. Bütün o məşhur hüquq müdafiəçiləri, vətəndaş cəmiyyəti nümayəndələri, yadınızda varmı o zaman hamısı həbs olundu? Leyla deməli Yunus, Xədicə İsmail, İntiqam Əliyev, Anar Məmmədli, Nidaçılar və bir çoxları həmin dövrdə həbs olundular. O zaman biz bu prosesi durdurmaq üçün Xalq Cəbhəsi Milli Şura olaraq sinəmizi verdik qabağa, həmin o məhsul stadionunda mitinglərə başladıq. Azad et kampaniyasına başladıq. Sonra gəldilər bizim üstümüzə, alınmadı cəmiyyəti susturmaq. Bizim 16 funksionerimizi həbs elədilər. Amma biz dayanmadıq. Həmin o 10 minlik mitinglər keçirildi, dünyaya xəbər çatdırdıq. Deməli, birinci orada cəhd elədi ki, müxalifəti bitirsin, Azərbaycan türkmənistanlaşsın, alınmadı. Sonra nə zaman cəhd oldu? 2018-ci ilin son aylarını düşünün. Ard-arda nə baş verdi? Məmməd İbrahimə qarşı təkrar cinayət işi. Hicab məhbusu Şahverdiyevə qarşı təkrar cinayət işi. Mehman Hüseynova qarşı təkrar cinayət işi. Onlardan əvvəl Əli İnsanova qarşı təkrar cinayət işi. Bu nə idi? Cəmiyyətə mesaj idi ki, siyasi məhbuslar hətta müddətləri başa çatandan sonra da azadlığa çıxa bilməyəcək. Azərbaycan cəmiyyəti durdurmasaydı, mən sizdən soruşuram, əziz tamaşaçılar. Əgər biz səfərbər olunmayasaydıq, əgər biz 19 yanvar və ondan sonraki dirənişi göstərməsəydik, Mehman Hüseynov da, Məmməd İbrahim də, bu gün həbsdən çıxan insanlar da çıxacaqdılarmı həbsdən? Özünüz bunun cavabını verin. Əgər çıxacaqdılarsa o zaman ötən ilin noyabr-dekabr aylarında bu işi niyə görürdülər? O zaman onlar bilmirdilərmi ki, bu insanları, heç bir günahı olmayan insanları ikinci dövrə onlara qarşı cinayət işi açmaq qanununun da pozulmasıdır. Bu
dinimizə də qarşıdır, insanlığa da qarşıdır, əxlaqa da qarşıdır. Bu adamlardan nə istəyirdilər, niyə edirdilər bunu? Əgər doğrudan da bu adamlarda hansısa təkamül prosesi getmişdirsə, hansısa bir islahatçı təfəkkür yaranmışdırsa, bu adamlar cəmi 1-2 ay qabaq niyə bu işə imza atmışdılar, hörmətli deməli vəkillər, bu saat bir dəstə adam çıxıb ortalığa, İlham Əliyev özü islahat sözünün ağzına gətirmir, dilinə gətirmir. Mən rast gəlməmişəm ki, İlham Əliyev nə zamansa desin ki, biz Azərbaycanda siyasi islahatlara başlamışıq. Yoxdur. Mən eşitməmişəm ki, İlham Əliyev desin ki, Azərbaycanda biz siyasi açılıma başlamışıq. Siyasi açılımın, islahatın bir konsepsiyası olmalıdır. Bir, heç olmasa bunu eləyən adamın bir xalqa müraciəti olmalıdır. Heç olmasa deməlidir ki, mən bax bu şəkildə bu islahatları həyata keçirmək istəyirəm. Bu yoxdur. Amma bir xeyir adam düşüb İlham Əliyevin böyük islahatlarını təbliğ eləyirlər. Çox təəssüf ki, və Azərbaycan cəmiyyətini bu şəkildə mübarizədən çəkindirirlər. Mən də bunu demək istəyirəm ki, əslində əldə olunan nəticə Azərbaycan cəmiyyətinin dirənişi hesabına əldə olunub. Tam məsuliyyətlə deyirəm və tam vicdanımla inanaraq deyirəm bunu. Əgər bizim cəmiyyətimiz dirənməsəydik, biz əgər bu repressiyaların qarşısında qorxub çəkinsəydik, ortalıqda olan o bir neçə min insanın xüsusi şücayətlə dirənişi və sizlərin dəstəyi olmasaydı, Azərbaycanı bu hökumət türkmənistanlaşdırmaq, tacikistanlaşdırmaq yolundaydı. Amma bu alınmadı. Alınmadı ona görə ki, ortalıqda olan həmin o bir neçə min insan çox şücayətlə dirəniş göstərdi. Siz də dəstək verdiniz, əziz xalqım. Ona görə də dəqiq qiymət vermək lazımdır. Azərbaycan hakimiyyətinin heç bir açılım, islahat, ən azı hələlik niyyəti ortada görünmür. Biz yalnız təzyiqlə nail olmalıyıq bu dəyişikliyə.